Belarusun potensial hücum təhlükəsi fonunda Ukrayna şimal sərhədlərində mövqelərini gücləndirir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə son bir gün ərzində Ukrayna ordusu 8 yaşayış məntəqəsində Rusiya qoşunlarının hücumunu dəf edib. Bundan əlavə Ukrayna ordusu Kherson uğrunda döyüşlərə hazırlaşır. Öz növbəsində Rusiya qüvvələri isə Donbas istiqamətində atəşlərini intensivləşdirir. Bu arada Rusiya tərəfinin yaydığı məlumata əsasən son bir gün ərzində Ukrayna Silahlı Qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 184 ərazi Rusiya ordusu tərəfindən vurulub. Yeri gəlmişkən, NASAMS və Aspide Zenit raket kompleksləri artıq Ukraynaya çatıb. Bu barədə ölkənin müdafiə naziri Aleksey Reznikov Twitter hesabında məlumat verib. O, bu silahlara görə Ukraynanın tərəfdaşlarına, Norveç, İspaniya və Birləşmiş Ştatlara təşəkkür edib.